Xoş gördük. Növbəti ev, növbəti 3 otaq. Qoşa daşla inşa olunmuş. Evdə nə görürsünüzsə, qiyməti daxildir. Düzdür, evdə böyük elə çox böyük əşyalar yoxdur. Amma nə varsa min bərəkət. Dəmir barmaqlı olan kimi görürsünüz. Qoyulub, kombi sistemi də çəkilib. Sadəcə sistem çəkilib ha. Kombinin özü quraşdırılmayıb. Keçək digər otaqlarla tanış olaq. Burada yataq otaqlarından biridir. Və sanuzel. Tam təmirli. Ümumi götürücüdə evin təmiri çox səliqəlidir, geniş, böyük həyəti də var. Yəni bu qiymətə ikinci belə böyük həyətli evə rast gələ bilməzsiniz. Qonaq otağını gördünüz, şimdi gəlin keçək geniş mətbəxini görək. Bu mətbəx bir çox evlərin qonaq otağından belə böyükdür. Qiymət də 60 min manata təklif olunur. Dayanacaqda cəmi 10 metr məsafə. Bax hazırda avtobusunu da görürsünüz. Yerləşmə yeri Masazır qəsəbəsi. Sayğaclar da qaydasında da hazır su sayğacını görürsünüz. Qaz, su, işıq altdan da keçəcək. Eskiz layihə. Sağında solunda da evin havalandırmalarını da gördünüz. Təşəkkürlər.